Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Vətəndaşın icbari tibbi sığorta xidmətindən istifadə edə bilməsi üçün ona ayrıca kartın verilməsinə ehtiyac yoxdur. Sfera az xəbər verir ki, bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Tibbi İddialar Departamentinin rəhbəri Vüqar Qurbanov deyib. Onun sözlərinə görə yanvarın 1-dən bütün işləyən əhali qrupunun əmək haqqından icbari tibbi sığorta xidməti üzrə tutulmalar həyata keçirilir. İcbari tibbi sığorta sistemində vətəndaş kartla təmin olunmur. Onun kartı şəxsiyyət vəsiqəsidir. Vətəndaş tibb müəssisəsinə şəxsiyyət vəsiqəsi ilə müraciət edir. PIN kod sistemə daxil olan kimi şəxs haqqında olan bütün məlumatlar sistemdə görünür. Vətəndaş heç bir ödəniş etmədən tibbi xidmətdən istifadə edə biləcək.